Hər vaxtınız xeyir, əziz izləyicilər. Bugün biz diqqətinizi Sibrizin ən geniş Polo Residence layihəsinə yönəldəcək. Əminəm ki, burada siz Xəzər dənizinin sahilində yerləşən möhtərəm mənzillərin sahibi ola bilərsiniz. Çünki layihənin 14-ə qədər bina, bir neçə ölçülü və planlı çoxlu mənzillər var. Polo'nun mərkəzi hissəsində istirahət zonası olan böyük şəxsi hovuz var. Uşaqlar üçün oyun meydançası ayrılıb. Binalar və ictimai yerlər hərəkəti təhlükəsiz edən rahat səkilər və velosiped yolları şəbəkəsi ilə birləşdirilib. Mənzillərin panoramik pəncərələrindən ağac və kollarla əhatə olunmuş akvatoriyaya və kompleksin ərazisinə gözəl mənzərə açılır. Evdən çıxmadan dəniz havasından həzz ala biləcəyiniz üçün birinci mərtəbələrdə geniş teraslar nəzərdə tutulub. Qeyd edək ki, müştərilərimizə gözəl xəbərimiz var. Yeni Polo binaları artıq satışdadır. Ola bilsin, siz keçən dəfə hansısa mənzilə baxmasınız, amma onu əldə etməyə şansınız olmayıb. Odur ki, indi tələsin və ofisinizə gəlin. Əməkdaşlarımız isə sizin üçün istədiyiniz əmlakı tapmaqda köməkli göstərəcəklər.